Gəncədə Cavad xanın anım mərasimi keçirilib. Xanın Şah Abbas Cümə Məscidinin həyətindəki türbəsi ziyaret edilib. Məzarına gül dəstələri düzülüb, ruhu hürmətlə anılıb. Qacarlar nəslindən olan böyük Azərbaycan sərkərdəsi, dövlət xadimi, Gəncə xanlığının sonuncu hökmdarı Cavad xan 1804-cü il yanvarın 3-dən 4-ünə keçən gecə General Pavel Sisyanovun başçılığı etdiyi uzun müddət şəhəri mühasirədə saxlayan Rus işğalçı qoşunları ilə qeyri-bərabər döyüşdə oğullarla birlikdə qəhrəmancasına həlak olub. Cavad xan Gəncənin yox, bütün Azərbaycanın müstəqilliyi rəmzidir. Qəhrəmanlıqla bağlı bir tariximiz var və hesab edirəm ki, 44 günlük savaşda əgər Azərbaycan gəncləri ölümün üstünə gülə-gülə gedirdilərsə, o məktəbin əsasını Cavad xanlar qoymuşdu. Cavad xan qoymuşdu ki, ölümün üstünə, sən mənim şəhərimə, mənim meyrimin üstündən girə bilərsən deyən Cavad xanın nəvələri, nəticələri idi. O savaşan və Azərbaycanın işğal altında olan torpaqlarını azad edən.